Səbəli rayonu ərazisində gecə klubunda baş verən partlayışla bağlı istintak davam etdirilir. Baş prokurorluqdan verilən məlumata görə partlayış nəticəsində xəsarət alanlardan biri 2001-ci il təvəllüdlü Abdullayev Gülbala Etiqat oğlu xəstəxanada vəfat edib. Bununla da partlayış nəticəsində həlak olanların sayı 3 nəfərə çatıb. Qeyd edək ki, aprelin 3-də baş verən hadisədə 36 nəfər yaralanıb. 14 avtomobil, 1 mənzil və 2 qeyri-yaşayış obyektinə ziyan dəyib. Başlanmış cinayət işi ilə bağlı 3 nəfər həbs edilib.